Salam, UMB Xəbərlər verilişinin saat 12.00 üçün olan Azərbaycan dilli buraxılışı efirdədir. Stüdyoda sizin üçün Nino Paşayeva işləyir. Yeni başnazirin təqdimatından sonra hansı dəyişikliklər olacaq? Gürcə arzusunun qurultayından sonra kadrların yer dəyişməsi əsas siyasi mövzudur. Müxalifət xüsusi yeniliklər gözləmir. Gürcə arzusu hesab edir ki, həm yeni sədrin rəhbərlik etdiyi partiya, həm də yeni başnazirin rəhbərliyi altında hökumət xeyirli uğurlu olacaq. Xatırladaq ki, dünən Gürcə arzusunun qurultayı keçirilib və İraqli Qobaxidze başnazir vəzifəsində namizəd İraqli Qaribaşvili isə partiyanın sədri seçilib. Qurultayda namizədlərin təqdimatından sonra proseslərində qanunverici orqana keçir. Hökumətin tərkibi hökumət proqramı ilə birlikdə bugün parlamentə təqdim olunacaq. Reqlamentə əsasən komitə və fraksiyalar hökumət proqramına və hökumətin tərkibinə etimad göstərilməsi məsələsini müzakirə edəcəklər. Rəyi isə parlamentin bürosuna təqdim edəcəklər. Bundan sonra məsələ plenar iclasın gündəliyinə daxil edilir və səs vermə yolu ilə tamamlanır. Parlament yeni baş nazirə və hökumətin yeni tərkibinə gələn həftənin sonuna kimi etimad göstərəcək. Gürcüstanın baş prokurorluğu transmilli cinayətlər çərçivəsində istintak əməliyyat tədbirlərini gecə saatlarına qədər həyata keçirib. Qurumun yaydığı bəyanatda yazıldığı üzrə məsələ zəng mərkəzləri işi ilə bağlıdır. Qurumdan verilən məlumata əsasən söhbət Avropalı tərəfdaşlarla birgə aparılan istintak çərçivəsində aşkarlanan transmilli cinayətdən konkret olaraq fırıldaqçı zəng mərkəzlərinin cinayət işindən gedir. Paytaxtın bir neçə yerində əməliyyat istintak tədbirləri həyata keçirilib. Ukraynada daha iki Gürcü döyüşçü həlak olub. Bu barədə məlumatı Gürcüstanın Ukraynadakı səfiri də təsdiqləyib. Məlum olduğu üzrə Zuratik Lauri və Qoçajvaniyan Şərq cəbhəsinin ön xəttində həlak olublar. Onlar 2014-cü ildən Ukraynada Gürcüstan legionunun tərkibində döyüşürdülər. Gürcüstan legionu həlak olan döyüşçülərin ailələrinə baş sağlığı verir. Qəhrəmanlara şöhrət Gürcüstan legionunun sosial şəbəkədə dərc etdiyi bəyanatında yazılıb. Zurabişvili Avropa İttifaqının Ukraynaya maliyyə yardımı şəklində 50 milyard avro ayırmasına münasibət bildirib. Bu, Avropanın birliyini, məsuliyyətini və həmrəyliyini ifadə edən razılaşmadır. Biz gürcülər əminik ki, bizim ümumi gələcəyimiz və təhlükəsizliyimiz bugün irəliyə doğru böyük addım atıb, deyə Zurabişvili yazır. Bütün ölkələr vahid mövqeyə çatanda Orbanın oyunu dərhal sona çatdı və gözlədiyimizdən daha da asan oldu. Bu barədə Polşanın baş naziri Donald Tusk açıqlayıb, o Rusiyanın Ukraynadakı müharibəsi ilə bağlı Avropa İttifaqının mövqeyinin bir olduğunu bildirib. Missiya yerinə getirilib, Macaristanın vəsaitləri Ukraynaya yönləndirilməyəcək. Bu sözləri isə Macaristanın baş naziri Viktor Orban deyib. Ukraynadakı müharibə ilə bağlı mövqeyimiz dəyişməz olaraq qalır. Bizə atəşkəs və sülh danışıqları lazımdır, Viktor Orban sosial şəbəkədə yazır. O bildirib ki, Avropa İttifaqının dekabrda keçirilən samitində onlar Macaristanın iki probleminin həllini tapmayıblar. Ona görə də Ukraynaya kömək etməyə razı olmayıb. Biz Avropa İttifaqının macarlar üçün nəzərdə tutulan və Avropa Komissiyası tərəfindən bloklanan vəsaitlərinin gec-tez Ukraynaya yönləndiriləcəyindən və resursların uzun müddət nəzarətsiz olaraq Ukraynaya axacağından ehtiyat edirdik, deyə Orban qeyd edib. Xatırladıram ki, Gürcüstanda eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində bir tv.gc saytında tanış ola bilərsiniz. Mən sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.